aldığınız pensiyayla sağ qalmaq ehtimalınız nə qədərdir? Onun sağ qalmağı Allah bilir. O ömür verən Allahdır. Amma pensiyayla dolanmaq çox çətindir. Ha ki, aldığım pensiya heç mənim dərmanıma çatmır. Dərman tapmır. Dərman almağıma, dərmana çatmır. Yaxşı hökumət var ki, bir qərar qayda qoyar ki, bu pensiyonerlərə bu dərmanı hamısını biraz ucuz verək. Var ki, elə bir hökumət, elə bir dövlət var. Çatırdan da çatmır, çörək pulundur. Elə bu aydan o aya qədər çörək pulu, hələ yaxşı ki, tükənçilər çoxdur, çörəyi nisiyə verirlər. Deyirlər, əbbar, həvə pensiyayın alanda ətirətsən. Çatmır axı. İndi də deyirlər ki, deputatların maaşını artırmaq lazımdır. Onlar yazıqdır, kasıqdır. Bizə pensiya nə? Bəs eləmir pensiya bizə. Çətindir vəziyyət. Biz axsaqqal kişilər dolana bilmirik, gəzə bilmirik. Yemək lazımdır, almaq lazımdır. Hər şeyinə eləyə bilmirik. Bizim çətindir vəziyyət. Nəvə pirlis deyil, yoxdur. Nəvə məktəbə gedir, pul yoxdur. Çətindir, bala, çətindir. Yəni dolanmaq olurmu onunla? Yox, dolanmaq olmur. Çox azdır onunla dolanmaq, yaşamaq. Məsəl üçün, mənim yoldaşım ürək xəstəsidir. Elə ki, biz 300 manat pul alırıq. Elə o 300 paçlı yerdə 50 manat qalar qalmaz bizə qalır ki, quru çörək alaq, onu dərmana gedir. Həkim aparsan da demir, pensiyonerdir, elə təmənnasız baxım. Görürsən, heç adama ağzını tutmur da ki, gəl keç baxım, ürəklə yoxluyum. Nə bilim, Allah yaxşı eləsin gələcəyə, yaxşı olsun da. Biz heç amma cavanlarımız heç olmasa bir başla işləsinlər, özəldir mi, axıra haradasa. Mən bir oğlum var, işləyir, 180 manat idi maaşı, 10 manat artırıblar, sevinir. Bir baharlıqda bəs eləmir axı, elə onu sən də bilməlisən. Və nəyə bəs eləyir? Bəs saat, dava dərmana. Görsən, vidimi görsən, xəstəyəm. Güclə elə dərman aldı. Yeməyi də elə bilə ala babaq da bir təhər ölməyəsən. İndi baharlıq çox pis oldu. İndi onu da bəxanə elirlər ki, dollar, belə gəldi dollar. Yerli mallara nə dollar? Bu ki, buranın təsərrüfatının malıdır. Ya bu ölkənin malıdır. Onu niyə qaldırıblar? Ya o da vəziyyət biraz fərqlidir, aman balam. Güya indi 200 manat pensiyanı qaldırıblar, ona münasibətiniz? Nə qədər? 200 manat güya qaldırıblar. 200? 2-3 manat. 2-3 manat. Ya o nə deməkdir? O millətin başını aldatmaq deməkdir. Sən onu eşitmək istəyirdin. Cəmaat, uşaq deyirəm, 70-ə yaxın yaşım var. Kimin pulu var, o yaşayacaq. Kimin pulu yoxdur, xəstələndi, o öləcək. Mənə əgər mənim uşaqlarım kömək eləməsəydi, bəlkəm də yarım il bundan qabaq ölmüşdür. Başa dönüm, dolanmaq olar bu ilə? Yox, heç cür. Bəs nəyə bəs edir həmin pulu? Heç nəyə, heç nəyə. Əgər fikirləşsək, duz çörəyimin pulu döyür, nəinki dərmanlar. Duz çörəyimin pulu döyür. Əgər bölsün, 10 manat nə puldur? Özü fikirləşsin də bunu İlham Əliyev. Özü fikirləşsin ki, bu nə puldur? Uşaq başı aldadır da, elə çıxır da, elə döyür. Yaşamaq üçün azdır, çox azdır. Biz yaşlılar istəyirik ki, nə istəyirik? İstəyirik ki, nə ki biz? Bütün hamısı xalq yaxşı dolansın. Nə qədər xalq yaxşı dolansa, öz ölkəsinə də yaxşı münasibət bəsləyir. Öz prezidentinə də yaxşı münasibət bəsləyir. Öz dövlətinə də yaxşı münasibət bəsləyir və s. və il axır. Amma gəl gələn ki, az olanda adam ailə yanında, nəvə yanında, oğul yanında gözü körgəli olur. Pardon olur, onunla dolanma olar. Mən şəxsən, minimum 180-200 manat dərmana pul verirəm. İndi mən demirəm, hep belədir, indi hökumət nə bilir, onu eləyir. Tavsi bizim hökumət ilama kömək eləyən yoxdur. Onun ayağına çəkilir. Fakıllıq illər. Bu millət, fakıl millət. Onun ayağına çəkilir. Yəni, inandırım, o istəyir ki, hamı yaxşı olsun, yaxşı da. Və kimdə buna mani olur? Taxırlar, o hansı üçün istəyir onların, o milyard yığıblar, milyard yığıblar istəyirlər, neçə milyard olsun, bax onları istəyir eləcə. Nəyəsə, bu çox işlər görür bizdən, çox. Misalsın, nə işlər görür? O işlər, misalsın, bir ikisini sadalaya bilərsən, nə işlər görür? 10 ildə
Gözelleşib Bakı. Çok gözelleşib. Gözelleşib vatandaşların durumu? Her şey birden olmur, yavaş yavaş olacak da. Çekirsen bunu yaz. Aldığınız pensiyayla sağ kalma ihtimaliniz neyi dedi? Yani dolanma olur? Belə də nə tər deyim, dəqiq deyə bilmərəm. Buyurun, siz danışın. Danışdı da nə danışın mən? Belə pulun kim dolana bilər? Elə kommunal nəncə bəsirli o. Biz nə yeməyi filan deyir. Yeməyi də Allahdan nə verir onu yeriydə. Özü nə var, heç də. İndi bu... Yaxşı olar, düzələr hər şeyinə qatılır. Yaxşı olar. İnşallah indən belə yavaş-yavaş yaxşı olar. Ha, indən belə yaxşı olsa gözlərim var. Düzələcək, əlbəttə düzələcək. Düzələcək, belə olmayacaq. Düzələcək yavaş. Nə düzələcəkdir, mənim maraqlıdır. Yaşayış, xalqın yaşayış səviyyəsi qalxacaq gəldiyisə yavaş-yavaş. Açan, dəqiq. Dəqiq onu prezident demir, mən necə deyim? Dahardan da yəni prezidentimiz ində qərar qəbul edir, kənd təsərrüfatını artırmaq lazımdır. Demək artıracaq, hər şey də yaxşı olacaq gələcəkdir. Hər şey. Elə qəlbə salırsınız ki, bu yaşayış tərzini 150-160 manat pensiya alıram. Yaşamaq olmaz. Bəs nəyə bəs edir həmin bu? Hə, deyir. Qurban olum sənə, o Amerikanın baş nazirinə sual verirlər ki, bir adamın yaşamaq üçün nə qədər sizdə pul gələk? Deyir, 3000 dollara yaşayırlar. Deyir, bəs siz nə qədər verirsiniz maaş? Deyir, 5000 dollar. Deyir, bəs o 2000-i neylər? Deyir, bilmirəm. Bizimki nə sual verilir? Deyir, orta əmək haqqı 250 manat veririk. Nə qədərə dolanar? Deyir, 1500 dollarının dolanır. Deyir, bu pulun qalanı halları tabi, deyir, mən də bilmirəm. İndi nə, Allah dolandırır da.